Kanada'da Novruz bayramı xüsusi qeyd edilib, paytaxt Ottawa'da fəaliyyət göstərən Qarabağ Azərbaycan məktəbinin şagirdləri bayrama xüsusi rəng qatıblar. Xalqımızın çox əsrlik tarixində özünə məxsus yeri olan hər il dünya azərbaycanlılarının böyük coşku ilə qeyd etdiyi bayramda şagirdlər milli musiqilərimizi söyləyib, rəqslərimizi nümayiş etdiriblər. Qonaqlara Novruzun atributları olan milli şirniyyatlarımız təqdim edilib.